proses devam edir. Her iki taraftan devlet komisyalarının faaliyeti devam ettirilir. Düzdür, ben evveler de demiştim. Bu bizim komisyonun iclaslarının keçirilməsində müəyyən fasilələr yaranmışdı. Bu da ondan real gəlirdi ki, Gürcüstan tərəfində həmkarım tez-tez dəyişirdi. Artıq yeni nazir müavini təyin olunub və ona bu məsələ həvalə olunub. Düşünürəm ki, yeni ildən başlayaraq biz əvvəlcə işçi səviyyəsində məsləhətləşmələr, sonra işçi qruplarını görüşüb və sonra yəqin ki, ola bilsin ki, alınsa 19-cu ilin birinci kvartalında biz komissiyanın növbəti iclasını keçirməsindən nail ola bilərik. Mən düşünürəm ki, bu məsələni dinamikasını artırmaq lazımdır. Bu, hər iki dövlət üçün vacib məsələdir. Çünki delimitasiya tezliklə başa çatmalıdır. Komissiyalar 96-cı ildən indiyə qədər fəaliyyət göstərirlər. Bu dövr ərzində sərhəd xəttinin 3-də 2 hissəsi demək olar ki, komissiyalar səviyyəsində razılaşdırılıb, protokollaşdırılıb. 3-də 1 hissəsi var ki, bunun üzərində işlər davam etdirilməlidir.